Əziz tamaşaçılar, bugün bizim qonağımız Şahin Tağıyevdir, Qurtuluş Batalyonunun komandiri və milli qəhrəman. Şahin bəy, sizi salamlayıram. Aleyküm selam, mən də salamlayıram sizi. Mən tamaşaçılarımda salamlayıram. Hoş gördük. Şahin bəy, biz sizinlə çoxdan da tanışıq. Ümumiyyətlə, mən müharibə tarixini araşdırdığım üçün veteranlarla, müharibə iştirakçılarıyla çox yəni insanlarla tanışam və biz sizlə 2012-ci ildən tanışıq. Uzun zamandır mən sizə deyirəm ki, mənə müsahibə verən, amma siz müsahibə vermirsiniz. Yəni siz həmişə deyirdiniz ki, hələ qələbəmizi çalmamışıq, danışacaq bir şeyimiz yoxdur. Niyə danışmırsınız? Şunlar. Mən onlara demişəm, indi deyirəm. Mən istəmirəm, keçmişi yazalım, əzəbləşim. O siz əzəbləri mənim pişkinləri. İstəmirəm, Allah qoysa, qələbə qazanar, sevinc olar bizdə. Mən hamı danışar, mən danışamıyorsam, o qədər saqqalan qazlar olacaq ki, onlar danışacaqlar, hamı düzün danışacaqlar. Tək, mən danışmanım diyor ki, onlar danışacaqlar, mən yerimə onlar danışacaqlar, onlar saqqalanlar danışacaqlar. Mən, cavan nəslə nə olur, nə ki cavansın deyəcəklər. Hələlik bu barədə danışmaq istəmirəm. Vətən üçün yaşamaq lazımdır. Hələ biz hamımız Qarabağa gedəcəyik, Şuşaya gedəcəyik. O Allahın işini, onu Allah'a qurban olun. İnşallah. Bir Allah ömrü verir, o da alabilir. Bir saniyədə alabilir. Ona görə Allah'a kərim. Allah can sağlığı versin. Şahin bəy, sizə mənim sualım var. Bu yaxınlarda Sürət Hüseynovun xatirələrini danışır. Bilirsiniz, kanalların birində gedir. Və orada maraqlı söhbətlər açılır. Əlbəttə ki, Sürət Hüseynov canlı tarixdir. Danışdıqca açılmayan səhifələr açılır, qaranlıq məqamlara işıq salınır. Bundan qabaq da Rəhim Qaziyev öz monoloqunda, öz interpretasiyasında zazalı hadisələrini danışmışdı. O vaxtı biz sizlə danışdıq, amma siz əsəbləşmişdiniz onun yalan danışmasına görə, ona görə danışmaq istəmədiniz. Amma Rauf Hüseynov ilə mən danışdım, o xatirələrini danışdı. İndi siz mənə razılıq verdiniz ki, bəzi suallarıma cavab verəcəksiniz. Mənim ilk öncə öyrənmək istədiyim Zazalıya siz də getmişsiniz, xatirələrinizi mənə danışmışsınız, bilirəm. Zazalıya necə getdiniz, orada hadisələr necə baş verdi, onu bilmək istəyərdim, zəhmət olmasa. Görün olan, Zazalı tərzlərdən məsafə, xeyli məsafədə ulaşıb. Və izlən yıbrah, yıbrahlı uşaqlar idi. Xəbər verdi ki, günləri Zazalıya kim olacaq? Mən də fikirləşdim, kömək, o insanlara köməklə, əskərlərə kömək məqsədilə 20 nəfər, artıq yox. Artıq lazım yox, çünki xəbər verilmiş ki, çox əskərlər olacaq orada. Mən də öz köməkimi əsləməkdən biz də getdik orada axşam. Amma getdik, gördük ki, artıq Zazalı girib çıxmaq oraya ədəcəksin, siyə. Çox azsa, deməli almışdır oranı. Bizdən qabaq oraya almışlar. Biz girdik içəri və orada işitdim ki, orada yüksək müdürbəli zabitlərin əsir götürürlər, olan ailələrin əsir götürürlər, zavuq götürür, daha doğrusu. Və biz dələmişdik ki, bizə bir hücum olur, bizə təccüb olsa, biz zavuqla anxatınla qarşısını alaq. Axşam ilim qaldıq orada, sonra gördüm ki, burada mənə ait bir şey yoxdur. Bomba da mənə lazımdır o bombana, atacaq gücüm yox, bana ülkədim yox. Biz getdik dedik səhər qədəri. Uşaqlar qaldılar, mən uşaqdan getdim. Bunlar mənə xarş edər, biz qaldıqdan kömək edirlər, qaldılar. Elran dönmədim. Mən gəldim dərələrə, hayır biz səni tək qoyamayməzdim. Mabinim, Naçan qərargah rəisi, Fuad Rızaydı qərarlanmış onda, yox idi. Gəldim. Gəldim, amma səhər durdum, gəldim. Səhər gəldim, haçatda girdim. İstəyirdim, gedim, görüm, mənim əskərlər vardadır. Bir də görüm, bir
nəfər yandı ki, əsgər, qara paltonun çiyninə atıb, əlində mağdı, gəlirdi. Soruşdu, gündə şimdi. Və Rəzat adam burada ne edir? Dedi ki, bu sürət sənəm. Mən sürət sənəm, onda mincə öldürürdüm. Düzdür, yanına su tarış olmadı mı ona? Amma onu bir dəfə gördüm, üzbəyiz gördüm onu. Sonra işittim, yok, nəsəl burası söhbət gedir ki, kurtuluş patronu gəlir, buraya bağırmağa. Yani, akıldı mənə bir şey, ağır bir şey yok. Mən ne götürə bilərdim burada? Bizim millətin bu xasiyyəti olmaya da. Bəli, ən əsası o qəndərlər məndən gitməsin. Bu neyməyən qəndə icra hakimi tərəfindən idi. Və qəndə xat çəkis tərəfindən idi. O kuşu qızda götürmürdü. Mən heç ayıbdə oldu orada. Və on deyim ki, bir böyük bir tərə otursun. Markasını bilməyən, maralanmadan otursunmuş. Ama onu bilirəm ki, bak sen 3-4 nefer terörsü kendisini kaldırılmamıştı. Onu dekik bilirler. Bu orada oturmuştu. Askerler de muhasire almışlar bir tarafı. Bir de gördük ki 2-3 bir tarafı semada fırlanır. Ve biz deşika gelmiştik. Dedik deşikanı kaldırın. Kaldırdık o deşikanı. Yakınlaştılar durun. Neyse de başımız ağrıdı. Gördüm sen sebebe çıkıp geldim. Orada kabinetler vardı. Geldim girdim. Orada gördüm Süret Senet oturup orada. Dedim ben bağışlayayım ben patronumla çıkıp gelirim burada. Süret Senet dedi ki niye gelsen ne olur? Dedim patronumun adına söz sebebe çıkıp ki ben buradan Talvalı'ya gelmişim. Ben ayrı burada bir şey yoktu. Ben tertirdim. Ben bir köpeğiyle olsa haber göndereceğim, ayıptı gelirim buraya. Kurtuluş ayısı burada var. Bir ışıklık geldik. Sen asıldık, eşittik ki dadağına artık uslar tabi. Götürme tezden aldılar. Ne yolunu aldılar orada. Danışırlar olur, ne olur. Ha onu diyeyim. Onu diyeyim, bir sözü bırakıp onu diyeyim. Kendine ince başlık geldi. Ben dedim ki, ben özüm təqdim elədi gəncəl cürə başsın. Nə vardı, el səfər idi, nə idi, bilmirəm. Dedi ki, tez buranı boşaldın, yoxsa Zaxarazya hərbi sən birliyi buranı darmadağlar və əmin verir. Mən dedim, sən kimsən? Sən cürəlikdən, sən burada işin var. O gəlsin, nə etsin? Biz ölməyə hazırım. Sonra qalçıdı, qaçıdı oradakı klandiler adatlar da sakitleşti, çıktı gitti. Ha, çıktım gördüm, orada en vazir diye ki ben emir vermiştim. Sürete uğrağı görsün, yalan mı? Gördüğünüz için yalan değil. Ben onu da orada Vahit Musaib'i gördüm. Mehmetli Vahit Musaib'i, General Vahit Musaib'i gördüm. Yandım, Nedvet'le vardı. Nedvet'in de mayoruydu. Mayor, zıvan etsin neydi? Bayım sen bana çağırdı, gel sen tanış edeyim. Ben bilmem ben kimiyle. Görüşürüz, resmetim dedi, bu yönden dedim, tanıyorum onu. Müdafaa arasında onu davranmıştım. Oradan davranmıştım. Orada adamlar çıktı, ağırdılar bizi. Ne üstünde olmuştu davanız? Gelmiştim oraya, paltar için. Çünkü askerin bir parçası vardı. Ama onu yerine sürdürdü ama onu giyinirdi. Ama değişik yok uydu. Bu başka kapandı da bilmiyorsa ama harbide olmuşam bu. Ama ben bilirim bu ne demeydi. Vermeyi istemedim ben. Ben orada o. Adamla biraz çalıştım. Burada Nedvettin geldi. Araya girdik. Sen burada ne için bırakışık güzel demem mi başladın bunun üstünden? Orayı aldım ama. Ama şey aldım. Papalar aldım. Aldım. 350'den papalar aldım. Sonra da geçmiş zamanlara sonra sağ olsun Süret Bey. 10 yıl korkus komandörlerinden sonra ondan cevap götürürdüm ki. Davasız şabasız. Ha. Orada hem gazeteyi görmedim. Hem gazeteyi ben orada. Hem gazeteyi
Mən naharı vaxtı ancaq görmüşəm şıq verilən günü. Gəlim o sürətində diniyəm. Gəlim orada Qarabağ doğrasında gördüm. Mən görməmişim mənim bacım. Birini qoyub o birisinə keçməyə, indi o ayrıca o haqda da danışacaq Şahin bəy. Mənim üçün maraqlıdır. Siz Sürət müəllimi orada gördünüz. Yəni ondan qabaq onun haqqında nəsə eşitmişdiniz? Ondan qabaq eşitmişdim. Bir zamanında belə bir adam var. Xeyriyyəçidir. Cəhbiyyə çox köməkli edir. Onu eşitmişdim. Allah doğrudan Könül xanımdan onu görməmişdim. Danışdığı da yox idi. Başa düşdünüz? Aydındır. Biz doğrudan çox keçmişəm oradan. Amma heç bir gün yanından keçmişəm. Heç bir gün bir gün zavallıdır. Oraya gün zavallıdır. Aydındır. Keçək bizim əsas ikinci mövzu var. Bu hərbi birliyin yaranmasıdır. Çünki hərbi birlik may ayının 5-də yaranıb 1992-ci ildə. Sonra amma Şuşa gedib. Yəni 8-ci mayda Şuşa gedib. Bunlar ardı-ardadır. Mənim üçün maraqlıdır hərbi birliyin yaranmasından siz biraz danışasınız. Sonra Şuşa haqqında danışacaq ki, Şuşa gedəndə siz hardaydınız, nələr baş verirdi? Şirətin bir adı vardı. Adam Səhvimiz Arif idi, Yevaxtan idi, Arif. Köməkçisi. Köməkçisi idi, bilməm, əvdəyəcə köməkçisi idi. O gəldi bizim batalyona, bir xəbər verdi ki, filan baxdın, filan yerdə. Belə bir məsələ olacaq, hər bir birlik yanılacaq. Bütün komandir batalyonlar orada iştirak edəcəklər. Siz də dəvətlisiniz. Mən millət gələrim. Amma zorluşdum. Bu hərbi birliyi niyə görə yaranır? Dedim, bu batalyonlar bir yerli olmağına görə, bir şey olmağına görə. Çünki doğrudan da onda çox batalyonlar birbirine düşmən kimi idilər. Doğrudan da birbirine düşmən kimi idilər. Və İran baxdı, getdi yardıma. Allah rəhmət eləsin, Allah yağın qaracağı. Əskərlərlə arasında post olmuş, o postun yanındaydı. Gəldi, orada görürüm, mən gəlməmişdən, gəldi, görürüm, bir-iki adamlar da var burada. Rəhmətli Firəd Asım'ın oraya tanış oldu. Allah rəhmət eləsin. Yəni, gəldi, çox gözəl insanıydı, orada andı o. Sonra Mahmet, Azrail Mahmet. Sonra Xalq Səfəsinə böyük köməkli eləmişdi. Yardım bana. Sonra xatırını tuttu onu. Tuttu bas türbəyə. Xalq cəbhəsi hakimiyyəti o vaxtda bir çox batalyon komandirlərini o cür haqsızlıq elədi, tutturdu. O komandir batalyon deyil. Aha. Mahmet komandir batalyon deyil. Mahmet xalq cəbhəsi idi. Aha, tamam. Və batalyonların birini yaradırdı həmişə o azıbəddə. Mən, Mahmet dediniz, mən elə bildim 20 yanvar batalyonunun komandirindən gedir söhbət. Yox. Tamam, aydın. Məhmet dedi, Məhmet Turov tutdular, Xalçıbı Zakirli gələni tutdular onu. Yəni, çək yaptı, bıraxtılar onu, tutdular onu. Tutdular onu, bana. Əlbət Əliyevə şəxsən yardımlar eləmişdi o adam. Xalçıbı Zakirli gəlmək üçün onun çox böyük əmək olmuş. Sağlıq, sağlıq, atçanlıq, sağlıq üçün rəhmətə gedirdi, Allah rəhmət eləsin. Yəni, haqq getirən adam olub Əbülfəz Əliyev. Bəli, nədbətini gördüm. Gəldim, mən nə qalaq gəlmişdir. Marşalı mən nə qalaq gəlmişdir. Bir-iki komandir batalyonları gördüm. Orada tanış oldum. Tanış olmayan komandir batalyonları da vardı. Və orada bir sual verdim. Allah, dedim, üç gəlmişdir. Bu da adam dedim. Yəni, dedilər ki, rəhda, Allah yağı. Rəhmətli Firəd ağası, cibirlə, Allah verir, daha bununla yola getirdim. Ona görə burada dövüm, gəlmədim ben. Bir də Allah verir, xalçı qəsən üzvüyü. Ağdam deyəsən, xalçı qəsən şöbəsin, dərgahın üçün, nəyisi, başqanı gedir, deyəsən, mən onu təqib indirəm. Orada anlaşma mürasim oldu, anlaşıldı.
imzalarımızı koyduk ve söz verdik, buraya elbastık, söz verdik ki muharebe kurtarana kimi biz hiçbir vazife iddia olmayacağız, belki vazife getirmeyeceğiz. Ve bundan sonra da doğrudan da patronu ağrıttı, mekbatçılığı bir anında gelebilirlere başladı, en elbetten görün boy tarafta Şam'ın kendi aldılar. Sonra geldi biz tarafta süreç söylemeye çağırdı. Dedi sizin baktığınız. Görün boy öz perfisini yerine getirdiğiniz siz başlayın terderden. Biz de şaşkarı vermek değil. O topa topu da rehmet etti, milli rehmet aldı. Allah rahmet eylesin. Evet, topa topu ne aldı? Çok etkiler verdiler, batalına etkiler verdiler orada. Çünkü orada Minimot Yaman güzel işçiydi. O Minimot'un asfaltasını çıkar şişarı değmişti, şişarı altında yatmışlar. O panahı da değmişti, şehirde anlamda. Çıkar şişarı, çıkar şişarı. Rehmet'e gitti, hemen mağaraç oldu. Ben de yerlandım orada. Ayağımdan yaralandım, dümdüm yaralandım. O Mehmet bize gözleri bir şey verdi. Ama seher gün, o gece alınmadı. Seher gün biz aldık, Ermeni çekilmiş dala ödül. Geldik Çayır tarafı. Çayır'da buluşma oldu. Bir gün, bir sütla ayetle. Buluşma oldu. Benim bakarımla yetkilere şehit verdim ben. Şehit deli oldu ki, onlar kabristanlıkta muhasere düşmüşler. Ve oradan sığdırmışlar. Bize bir Ermeni danıştı. Yani oradan alanda bir Ermeni götürdü. Ermeni geldi özü, adı Karakşi, yok. Adım, Karakhan'ı neydi? Adı hocanın adı vardı. Çıkayım dedi. Şahin verdim, ben dedi. Şu anda da hazırlarımız. Sen gözaltandın canım. Hemen aradan danıştırdı. Onu ben sakladım dedim. Ben Azerbaycanlardır, Ermenilerdir. Marda gitti, Azerbaycanlarımdır. Dedim bunu televizyonu diyersen. Böyle, böyleydi. Ümumiyetle. Liman aktı gülletmadı, bir an çayımda buluştu. Marakada gülletmadı. Markuşan'da gülletmadı. Ermeni çekilmişti, gördü biz, böyle bir beyle gelirik. Bu her bir bildiğin gelmesin. Ben bir bildi var, ben o var demişim, bildiği olmasaydı, bir aldıran da var ben. O her bir bildiği cüret yaratmasaydı, o da ölmezdi. Bunlar cüretin emeğini yitirirler. Ama bilmeler o insanlar ki onun emeğini yitirirler. Hakkı yerini tapacak, onlar kaldın Mekke'sin kıvamı. Mekke'de kıvamı yok. Kaldın Mekke, kalmayasın kıvamı diye acağlar. Ben buna inanırım. Ben de olmasam başkaları göreceğim bunu. Bu insanlar kim hayanet edilir bu toprağlara, bu toprağlara, kimin hayanatı da çözümüne verilir. Derler değiller ki, bir sözü koyup geçireceğim olması. Ben de dedim ki, Rahim Dacı bu o. Onunla siz bana bir video göndermişsiniz. Dedi ki, kalken de 8 kilometre. Netanyahu'nun ahmak, ay müdafaa nedir? Ahmak bir sabah tanışsan ben. Biz kaçana yeri bir şey olur. Falan kendine teklif sonunda yanmışım. Bizim, mesela bizim olduğumuz yer, çıldıran, çıldıranla falan kendine arasında ölçü diyor. Ne kadar? Ne kadar mesela aradılar? Bir sabah, yok biz falan kendine teklif sonunda yanmışım. Havayla 25 kilometre yol var. Havayla. Bunu sakın lazım diyor. Niye yanına diyeyim? Biz hangi kendini çekti çoğunlukla diyeyim. Öyle olmamışlar. Ümumiyyətlə, Şahin Bey, sözünüzə qüvvət mən bir şey əlavə eləmək istəyirəm. Çünki mən burada, tamaşaçılar da bilsin, mən burada jurnalist kimi çıxış eləmirəm. Mən araşdırmaçıyam, müharibə tarixini araşdırmışam. Və bu səbəbdən mən artıq bir tərəfəm. Yəni, mən kənardan bilməyən adam kimi danışmıram, məsələni içindən bilirəm. Mən Rəhim Qaziyevlə uzun müddət söhbətlər eləmişəm. Rəhim Qaziyev... Pardon, sizi saxlayan, üzr istəyirəm. Buyurun. Siz Rəhim Qaziyevin, kreçkasını bilirsən deyim.
Yox, nədir? Həm vaziyyət Bakterik'in inşaat institutunda işleyildi. İnşaat institutunda işleyildi. Riyazat İnşaat institutunda işleyildi, bəli. Riyazat mühendiydi. Onun kritikası Tasvot Rahim'iydi. Tasvot Rahim. 25 manada rubriyen. Tasvot Rahim'iydi. Bu adam müdafiye adı geldi oldu. Sonra Rüşvet Horvuz'dan başladı. Rüşvet Horvuz'dan aşmağa. İnanırım ben diyelim. Bu adamın kritikası Tasvot Rahim'iydi. Tasvot Rahim. Çünkü 25 manada Tasvot Rahim'iydi. Aydındır. Yəni, mən sözümə davam edeyim. Mən demək istədiyim bu idi ki, mən illərlə ondan müsahibə almışam və mənim gəldiyim qənaət bundan ibarətdir ki, bu insan müdafiə naziri olaraq heç bir əməliyyatın necə hazırlanması, necə təşkil edilməsi, haranın hansı qüvvələrlə alınması, harada hansı işin görülməsi heç nədən xəbəri yoxdur. Məsələn, indi Sürət Hüseynov öz xatirələrini danışır və izləyirik. Görürük ki, bu insan necə səlist, hətta insanların adına qədər xatırlayır ki, kimi haraya göndərib, kimə nə tapşırıq verib, nə iş görüb. Amma Rəhim Qaziyevin bunlardan xəbəri yoxdur. Lakin çıxır, deyir ki, müharibəni mən müdafiə naziri olmuşam, mən eləmişəm. Yalanın gözünə həqiqət damlası qoşmaq üçün deyir ki, qəhrəman balalarımızın hesabına. Siz müdafiə naziri olaraq bir dənə əməliyyatı mənə bu illər ərzində danışa bilmədiniz. Mən neçə əməliyyatdan sual verdim, soruşdumsa, mənə dedi ki, Könül xanım, Sürət müəllimdən soruşun, o bilər. Yəni, bu cür. Sonra indi mən bir söz də sizdən almaq istəyirəm, mən üçün maraqlıdır. Yay hücum kampaniyası 1992-ci il hərbi birliyi 5 mayda yaradıldı və 12 mayda ilk əmr verildi, siz irəli getdiniz. Orada indi Sürət Hüseynov yəqin ki, onların hamısına aydınlıq gətirəcək. İlk aldadıcı əməliyyat keçirilib, sonra indi mən onlara girmək istəmirəm, əslində biz onları danışmayacaq indi. Sürət Hüseynov öz hamısını danışacaq. Mən sadəcə olaraq bilmək istəyirəm. Yay hücum kampaniyası Müdafiə Nazirliyinin mi hesabına idi, yoxsa hərbi birliyin mi hesabına idi? Mənə net cavab lazımdır. Həbət hərbi birliyin. Həbət hərbi birliyin. Qışsa da şeyin adıydı, həm qazanın haber olmuruz ki, biz ara gəlmişik, biz nə əməliyyat edəcəyik. O, bir video var, YouTube'da. O başından gəlir, əsərlər yəndə şey, Allah hamısı pakazuqa idi. Pakazuqa. Siz də oradaydınız deyəsən Zəfil. Bəli, mən də oradaydım. O mənim mərdəmiz qalaq qasmadı. Siz fikir verin oraya. Fikir verin. Çünki o mənə düşməni. Müdafiə Naziri komandı mənə düşməni idi. Qonur xanım. O düşmənçili orada gördünüz. O mənim mərdəmi qabul edilmədi. Bir nazir kimi qabul edilmədi. Kim vermedi onu? Bir müdafiə naziri. Aydındır. Gəlirik Şuşanın işğalına. Şuşa işğal olunanda siz haradaydınız, necə eşitdiniz və nələr baş verdi? Şuşanın batalyondaydıq. Batalyondaydıq. 8-i, 7-i, 6-ı, hangi batalyonda? 9-u, 10-u batalyondaydıq. Ben postalar yanırdı. Biz. Evet çattı. O adamdan bize ki Şuşa verdi. Saat 8'e aldılar o var. Ama benim mahzeme dedim. Ama o kadar dön dekleşmez için ben durdum başından geldim. Süreçten o yanı. Bir de geldim. Geldim. Sağ olsunlar o, Sürat Sönov, yanındaki əskərlər, qüvvətçilər, onlar mənə tanıyırlar yaxşı, heç məni yoxlamırlar Sürat Sönov yanında gördülər. Mənə tələb eləmirlər, silahı verib gedir. Mən gəldim, girdim onun yanına, gördüm bir nəfər də yanında var. Dedim Sürat Sönov, Umaylı Bey dediniz. Yanındakı kim idi? Deyəcəm, mən heç. Heç vaxt deməmişim ha, komandir, orada deməmişim. Həmçin adı nə sahibim, Sürət sahibim.
Bu da onlar, bu da bunun inci mi? Yok, niye incimeldi? Siz ondan ne? Büyüksünüz. Kendi haberim var zaten. Süreç haberim var şu an. Bir dansın. Sizin ağdanla haber verdiler. Bu da ağdan bir bana ne geldi. Yordu ve haber evdemaki verdi. Fuşa verdi. Yanındaki Fuşa'nın cıra, cıra bağlı. Hakim, ne diyor? Polis reisiydi. Vahid'iydi. Vahid Bayramov. Ha, Vahid'i. Aynen. Süret lazımdı biz, Şah'ımız, Hoşa'mız olsun. Gideyim oraya, o küme yollara. Bu Vahid dedi ki, Şahin, Diyan'ın, ben gideyim. Eğer şu şey yolu açık olsa ben size haber veririm. Eğer aldı, bu da çıktı gitti, Elif de bu çıktı gitti. Bu da işin bu, işin ben. Bu da bir haber yok idi, ben Diyan'da bu haber oldu. Onda kaldık Süret'in çıkmış. Sonra bir eşli kalandı batalımına bir eşli gördüm. Maşallah geldiler. Nezbettin geldi, Elemşah geldi, Dalgalar geldiler. Çıkan geldiler, hamı geldiler. Şey götürdü, Süret götürdü. Dafa Nazım'ı zengi götürdü. Şahin Mısay götürdü. Böyle bir Şahin diyelim ben durdum. Benim Süret Türkan, Haşem Türkan, Türkan Ömer'e verdi, doğrudan verdi. Ben dedim, Şahin, yap, niye durdun, tuta, her bozu tümez arttırasın der, öyle dedim ona. Ki, bir de Şahin'in parası durup, ya bir şey yok. Süret aldı, dedi, Rehmi Süre, Rehmi verdi. Dedi, Rehmi, Rehmi onun neredeydi, Süret kimin ben baktım, yapardım, o içeride. Orada ben olmuşam, benim yanımda diye birine içmişam. Nezbettin oğlum Nezbettin sağlı, Nezbettin ölmüyüm. Maşallah sağdı ölmüyüm. Ama sağ, çoklu sağdı o komandörün ne? Dedi, benim dur gel bırak. Kek dedi, ben Kraton, hatta aşığında mı? Kraton dedi, ne Kraton? Sen dedi, dur gel bırak. Gelme sen gelip bak, bakışı güllerle kıracağım sana başıma. Ne almış? Rehim'di. Rehim yalancının biriydi. Rehim Bey'in yalanını ben harda ilk defa öğrenmişim. Onu danışacağım. Siz sözünüzü tamamlayın zahmet olmasa. Türkan boylu oturmuş kalmış sen çıkmış. Ama bir dış koç ya. Bir de zabıklı Rehim geldi. Ben Suret'in yanında oturmuştum. Komandör Rehmet'e oturmuşlar. Dalda, sol çeyin dalda oturmuşlar. Bir pencerenin yanında oturmuştum. Suret'in yanında ben de görmüştüm. Ben geldim en üzgü, sol çeyin oturdum. Oturayım mı? Ben de denem şah. Titesin çarpı geldi. Allah rahmet eylesin. Koyduğu bağına. Dedi Rehim, dur ödül gündeyle. Demek Elemşah Bey getirdi öz silahını, koydu Rehim Gazib'in karşısına. Dedim, dur ödülsün ben. Dedim, sen şu şekilde başa gülüyor bırakacağım. O kışırdı olsun, kışırdı. Müslüman el atmasın, ama atma. Evet, ben şu yandan diye, süretin silahını el attım. Hele, doğruya da görüm silahı. Rehim Şah terbiyesini, ben vurardım ben. Vurarak vurardım ben. Yani siz ehtiyat elədiniz ki, Rehim Qaziyev o silahı götürüb Elim Şahı vurar və siz də Süret Hüseynovun silahını götürdünüz ki, əgər vursaydı Rehimi vurardınız. Sürürüm, mən əlimi qoydum silahın üstünə. Aydındır. Götürmədim. Yalan deyəm mən, götürmədim. Ki, cəhədə bu sakitlaşa Süret götürdü, silahı qoydu sürükləsin. Və danışı, oyan, uyan, hamısı dedi, hemen gidip şeyin yanına, Şırbak'ın yanına geldiğe. Mesela şey dedim, kime gidiyor şeye, şuya. Sen saat 5'te, burada hiç gitmemişiz burası yani. Hamza oturmuşuz orada. Sen saat 5'te, haber geldi. Gelip, Kraçov'un yanına tutup. Basmadan. Ama saat ayın 9'u seher. Ben başlayarak karşıma gitmek. Az tabi. Şey dedi ki Şuşa alınır, Şuşa bizdedi. Aynı 9'u, 10'u, 11'i Şuşa bizdedi. Devamlı.
Astevinin bəxtinə yazılıb da, bütün hakimiyyətlərin dövründə ancaq hakimiyyətin buyruq quluna çevrilir və yalanlar yayır. Bəli. Yəni, rəhim... Şahin köləsi. Şahin Musayev'in köləsi. Aha, bunu, sizcə? Bunu mən nədən deyirəm? Könül xalım. Bunu mən nədən deyirəm? 96, 97, 98 ben Moskova'ya gittim. Şimdi bu boya verdim, boşum gelirim Moskova'ya. Bir ay kalırdım, gelirdim. Gelirdim. Orada çevre sızmalarda adamların uşağlar işliyordular. Orada bir dam vardı, daha doğru. Dam vardı, o dam. Pul ameliyat, bakacağım. Pul göndermemedim. Orada verirdim. Bakıda orada hansı kimse de götürürdü. Hakimle. Kulak değil de. Aha. Beraberim. Yani... Oraya geldim. O... Şahin Musayev. Ben onu orada gördüm. Dedim o Şahin patlar var mı? Bir şekilde onu reddedi Mustafa. Kim bizi var? Dedi oturup tövbe derdim. Ben de acıklıydım. Ondan Şalar da bizim yanımızda kalmak için olmaksın. Maçta geçirdi, dedi beni. O bana söyledi, dedi Vehmi'ne. Vehmi tuttu bu. Onun ne davranı bu? Taktik konumun başlayan mı bu? Şahin Bey. Şahin dedim. Şahin Musayev deyir ki, Rəhim Qaziyev mənim paçinyonum olub. Mənim paçinyonum, onun adı deyim, dava naziriydi. Yəni, tabiçiliyində olub. Ha, o mən deyim. O kim indi? Nazır Batak dediğim. Ben bunu, ben bunu yanımda aldım geçeyim. Ben Gazi, Müdafaa Nazırı olan kim? Bizim emrimiz dedi. Kurtuluş emri Rasara Baron Batalı. Yani Kurtuluş Batalyonu'nun, ben qeydiliyim, tamaşaçılar bilsin neden gedir söhbət. Kurtuluş Batalyonu'nun bırakılmasından gedir söhbət. Çox maraqlıdır sözünüzə qüvvət. O vaxtı bütün batalyonları o cür buraxıb. Eynən Arif Paşayev də ona narazılığını bildirdi. Laçında olan Laçın alayını da elə buraxıb o cür vacib vəziyyətdə. Yəni, dəhşət bir şeydir. Bizim haberimiz yoxdur, mənim haberim yoxdur. Batalyonun mənim buraxılıb. 10 gündə, 15 gündə buraxılıb. Haberim yoxdur. Qanunsuzluğa bax. Tertel'in komandandı, el asker idi. Yani ölüm sağlar, emir edilsin, sağlıksa, Allah'tan sağlar, çok güzel insan idi, polis reisiydi. O ben de şahane, sizin bir tarafı bırakıp var. Dedim, ne diyeceksin sen? Bir tarafı hep bir kaz. Nerede olsun, bir kaz mı dedi? Ben geldim o şeye, Gülmüren'in yanına. Dedim ben de ne? Ne söyledim ben bu tarafımı bırakmışsınız? Ne diyorsunuz? Ben haberim yoktu. Öyle danıştı ki, oğur öyle danıştı, doğru rey patladı, başa düştü. Aha. Ben korkmam, bunda asker gözdü ben, emri gözetti. Ne o şahin sahip edeyim. Ecep. Ben ben maskarım aynı yapmak için. Ben tabirimde olur bu adam. Demek doğru değil bu. Geldim Şahin Musa'ydı benden korkurdu. Çünkü bir defa bizim Kurtuluş, onda bakıyoruz da bunu çok oldu. Kurtuluş uşağları 5-6'da ve dostuydu. Geldi onu götürdü. Yemeği yiyen yerine biz onu esir götürdü. Kardeşim gördü kabağında. Onun kardeşi. Yoşka tabanındası. Şahin, Şahin Musayevi sizin Kurtuluş'un uşağları götürdü. Niye? İtalyan tabanındası. Beynine şey dedi. O evin doğru, buraya oturdu. Hamsi, Afrat'a geldi, bir müzik Afrat'a geldi. Afrat'ın atladık onu yere tutarırım. Orada atlamadı yere. Bizimle götürdük, getirdim onu kabul ettim. Dedi, devam, biz bir günler gidiyoruz. Gidirik, bizim emrimizle bir günler gidirik. Biz de onda az idik. Dedi, toplaşmıştı, 30 tane da adamımız vardı. Eyüphan Mehmetov, polis. Korekleri mahasıra aldı. Müdafaa Nazırlığı'nı. Pencereden baktım gördüm ağabey, ne kadar polis var burada. Bir gün itibar geldi. Bu enişesin ne bu?
Böyle var. Otelinde tane içinde öldü. Onda silahımızı aldım. Aranın üstüne gene çıktı bir şekilde. Tabii ben gitmedim. Ben kaldım başına. Ama uşağına gitti. Çünkü uşağlarımız da bizim uşağa gitmeyi lazım. Yani. Sahibi sahibi onların bildim bu adam kimdi. Doğrudan değil. Yayın tazıyıp yalan. Onu kaldım da sürdenden olmuş. Yani. Türmeden çıkmıştı. Hiç sonra kim verildi. Fatı Dokan, siyasi Fatı Dokan vardı. Fatı internette böyle şeyler vardı. Benim de otağım vardı. Şehitler ölmez, vatan dönülmez. Onlar elinizden gelir. Ben telefonu bana söyleyecekler orada. Dedim, sen gel, sen ne için söylüyorsun orada? Şimdi Orhan'la dinlemem, gel. Geldi. Ben de taşımıştım. Kim söylüyorsa, kim onu söylüyorsa, sualını veririm. Onu otada atacağım. Bir 70 tane adam vardı. Ama ne oraya söz verdi ki? Ne oraya dedim ki? Almayın. İşte sen Şahin Bey, ben de mehkemenin o devalar var dedi, kobralar. Ben gönderirim dedim ha, sen onu gönderirsen onun başına istifade edebilirsin. Ama biz bunu çapar ettirebilir. Öğretir bakalım. O yüzden ha, kim size gönderirdi, ona zen gelemişti. O atka denemişti, yalancı, olacağı mıydı o? O kişi de öyle. Dediği sözünün ağası da öyle. Demek size söz verip ama sonra ilemedi. Sonra hakkı demedi. Böyle söylemedi ki. Yani sonra size gayrı değil. Siz şey mi? Sonra size haber mi? Sizin ne haber yok. Size gayrı ne mahkumda. Alçak otatör dedim. Bilemeyim insan. Mene deyilen söz benim içimde ölür. Onu ben hiç kese demerim. Ama Rehim Gaziyev'e Şuşa'yla bağlı müsahibeler alanda ben ona demiştim ki Rehim Bey, şəxsi münasibət başqadır. Məsələn, mən özümə aid bir əşya və yaxud da özümə aid bir ev, özümə aid bir torpaq əlimdən alınarsa, mən onu bağışlaya bilərəm. Amma Şuşa haqqında mənə yalan danışdığınızı nə vaxtsa bilsəm, bilin ki, mən sizi bağışlamayacağım. Bütün hamısını çıxardıb qoyacağım ortaya. Yəni, bugün o bilir ki, mən onsuz da ona demişdim ki, mən sizə bunu bağışlamayacağım. Əgər xəbər tutsam ki, Şuşa ilə bağlı siz mənə yalan danışmışsınız və o məhkəmə materiallarına əsaslanaraq mənə bir çox yalanlar danışıb, mən o yalanları artıq qoymuşam ortaya. Bundan əlavə, Şahin bəy, keçən il mən Sürət Hüseynovun sessiyasını paylaşdım. Mən o sessiyasını paylaşanda, əslində Sürət Hüseynov orada deyir ki, bu AXC hakimiyyətinin üzvləri, yəni hakimiyyətdə olanlardan gedir söhbət. Mənə imkan vermədilər ki, müharibə eləyim. Onların hamısı qaldı bir yana, çox yəni öz səviyyəsinə uyğun, demirəm ki, çox pis, çox yaxşı. Məni eşidənlər hamı başa düşəcək. Yəni Azərbaycan xalqı artıq Pənah Hüseyni də tanıyır. Pənah Hüseyin çox yəni, artıq dərəcədə özünə yaraşan cavabı verdi. O heç. Onu qoyuram bir tərəfə. Rəhim Qaziyev, sən hakimiyyət nümayəndəsi kimi getmirdin. Sən həmişə, yəni, üzr istəyirəm, sən deyəndə üzbə sürət, mən heç vaxt Rəhim Qaziyevə sən deməmişəm, siz demişəm. Yəni, üçüncü şəxs formasında danışıram. Yəni, Rəhim Qaziyev heç bir zaman özünü hakimiyyətdən, bəylərdən biri hesab eləməyib. Həmişə də deyib ki, mən onlarla işləmək istəməmişəm, 3 dəfə ərzə vermişəm filan bəsməkən. Bəs niyə görə Sürət Hüseynov deyəndə ki, hakimiyyətdəkilər mənə imkan vermədi, mən müharibəni qutarım? Rəhim Qaziyev atıldı ortaya və çıxdı Azər Freedom'un efirindən, elan elədi ki, Heydər Əliyev ona bütün güc strukturlarını vermişdi, niyə almırdı? Onda mən bir şok yaşadım, gərçəkdən. Çünki bu hadisələri mənə Rəhim Qaziyev özü danışıb. Mən Sürət Hüseynovla bu haqda, ümumiyyətlə Heydər Əliyevin dövrü haqqında, nə bilim bu konstitusiyada dəyişikliyi haqqında, güc strukturlarının verilməsi haqqında heç bir şey danışmamışdım. Mənə bunları Rəhim Qaziyev danışmışdı. Demişdi ki, Könül xanım, Heydər Əliyev Sürət Hüseynovu orada aldatdı ki, ona söz verdi. Mən sənə siyasi tərəfdən kömək eləyəcəm. Sən də
güç strukturlarının hamısını verəcəm baş nazir kimi, bütün səlahiyyətlər səndə olacaq, müharibənin hərbi tərəfini həll eləyəcəksən və biz əl-ələ verib Qarabağı geri alacağıq. Buna görə də Sürət Hüseynov o vəzifəyə getməyə razılıq vermişdi və Konstitusiya üzərində dəyişiklik eləmək üçün də iş gedirdi hər iki tərəfdən, yəni Heydər Əliyev tərəfindən də, Sürət Hüseynov tərəfindən də və Rəhim Qaziyev mənə öz tərəfindən Konstitusiya üzərində hansı dəyişikliklər olmalıdır deyə gördüyü işləri, sənədləri yollamışdı. Və dedi ki, konstitusiya dəyişikliyi olmalıydı ki, güc strukturlarının prezidentə deyil, ali baş komandana deyil, baş nazirə verilməsi üçün dəyişikliklər olsun. Amma Heydər Əliyev bir fənd işlətdi. Bu konstitusiya dəyişiklik olmadan Sürət Hüseynovu bir qəfil fakt qarşısında qoydu. Onu baş nazir elan elədi və sanki, yəni gəl otur kabinetində, artıq sən baş nazirsən. Belə elədi, aldatdı və güc strukturlarını da vermədi. O mənə özü də danışmışdı Rəhim Qaziyev ki, Sürət Hüseynov heç Bakıda oturmurdu əvvəllər Ağdam getdiyinə, nə bilim, bu vəziyyətin pis olduğuna görə o Gəncədə otururdu, yəni eynən əvvəlki kimi. Yəni, bütün bunları mənə Rəhim Qaziyev özü danışdığı halda çıxdı Azər Freedom'da utanmadan bu yaşında yalan danışdı və dedi ki, güc strukturlarını Heydər Əliyev sənə vermişdi, alan idin torpağı alaydı. Yəni, mən o gün başa düşdüm ki, Rəhim Qaziyev yalancıdır. Mən orada o nöqtəni qoydum. Almazsa, onunla qoydum ki, inan buna, inan buna. Düzdür. Siz demişdiniz, amma gerek her bir insanın özünün el ayağı yana. Ben çok sözcük çeker. Sen bir epizod açın. Bir epizod. Mayın 12'si. 92. Biz Bakı'ya şehir etmişiz. Ölüp etmişim aslında. Ben de o 15 saat geldim. Gelende burada Milli Məclis Qubanı, Arzeli Qubanı midinlə gedir. Yaparlı şeydi bastırdı. Şimdi ben geldim. Geldim, ben köbüne bakmak istedim. Bir oğlan, Zdara oğlan, bana bir iş ile bu. Yanındaki eskiler cümleler, elden insanlar, Cemal kaçsın mühür ben. Bu da ben Hacı Abdül'ün adamlıymış. Şey. Ben bir adı sevmeyeceğim, bir Kürtüm bir numarandası. Ben tanıyordu yaşlı. Geldi, Hacı Abdül'le danıştım, boş bir gelip gömeyi koydu şeye. Bıraktılar tübüne azaldı, böyle müzisler, tanımayayım seni, ne bir olay şeydi. Geldim mikrofonu götürdüm. Mikrofonu götürdüm. Dedim, buraya ki bu midin gelmeyimiz ne manası var? Azerbaycan sehetler pis gündedir. Gel hamı gidelim muharibiye. Gel bende tanınama. Bende de var. Sulah da var. Gelin verin gideyim oraya. Burayı yıkışmalı lazımdı. Hem de o. Orada Rehim Naziyev geldi çıkış edildi. O şey dedi ki, ondan da başı bildiğin. Ben düşe geçe başlar. Bir lehçeme yolusuna bura, cebden gelse böyle bir lehçeme, ikinci şey. Adı, bariyat dedi. O Laçın'dan, he, bildi o Laçın'dan biraz evvel. Askerle yazsam ben onda askerle geldi buraya mı bilmem buraya mı yalancı. Orada dəqiq belədir ki mən bunlar qayıtmasa mənim bir yolum qalır ki gəlin burada başıma güllə vurum. Bəli. Hə. Buyurma Rəhimə gəldi. Gəldi yazdı bu həmin bu. Hüsubun nümayəndəsi dedi ki Rəhim Bey söz demiş ki prezident seçkiləri olmayacaq. Bu ne prezident seçkilərinə gəyirsiz böyle. Bunun adını dedi, dedi ki ben Şahin'le sizi gözcüyüm. Ben yanı saat falan kestim. Ben bundan çıkmışız hadiste. Gelersin o yanına. Bir de oldu. Biz bu adamı gittik o yanına. Bu epizodu da aşırı. Ben bunu altı aldım. Ben söyleyeyim. Gitti.
Şirev dedi ki, Şirev, Balkan'ın Şirev'i onun köpekçisiydi. Dedim, bir 5 saat gördü aşağı. Bir çıktı bayra sigara çekti. Bir de gördüm, bu adam yüzünü çevirdim yani, o başı tarafa. Ben de kalktım, dedim, ne olsun, ne olur be? Gördüm, bu Ahit Musa'yı. Ve de Ahit. Bir Tahir Ali, Misir. Davranışlar Nazir, Tahir Ali, Bakım Ali. Mithat Ağa'yı, bir de General Bahir Musa'yı. Geldiler yanına, kişiden girdiler Demir yanına. Dedim, abi biz zarflara geldik. Bu mutlaka Allah'ın dağıtısı. Dinan kabul edemedi, biz gidelim. Öyle şimdi çıktı, üç saat demeyim. Şimdi çıktı şu an bugün. Öldürürsün. Ben daha buna çekemedim. Dedim, Allah'ın bizim taşıcağı. Geldim, bu da nasıl fark ettim bu adamın müdafaa lazımdı, hiç haberi yoktu. Geldim kapını açtım, gördüm, bu an yoktu. Aha, ben, indice girebilirler ama yoktular. He. Ben tek durdum. Benim zincirimde otağı var, düz böz. Düz böz gördüm, o kapı. Dedim, bunlar bizi çevirdi, bu asmasın. Bu alçak, gelip binden aşağı. Ben orada ağırım, ayağı orada deseydim ben. Deseydim ben, o ne de orada. Bir kere de kulağı aslında. Orada ne olacaktı onu Allah mı? Bu aktartet de yaşlı. Abdülsan'ın aktartetti. Bir tane hocaydı orada. Ağrı kaçıcıydı. Sustum. Söylemedim de ne dedi ben söz veriyorum ki bir cezirya olacak. Ondan bir çekimde söz veriyorum sana. Bu çıktı bayrağı, zorlaştık mı çıktı bayrağı? Çıktı bayrağı. Çıktı bayrağı, canım ne yazıldı kafasından çay girdi. Aha, gayet düz Rehim Bey'in otağına. Ben bildim ama ben bunu görmek istedim ama. Gördüm, olay güle güle çıktı zaten. Dedim, Rahim, benim ayıp oldu sana. Sen kişiliyorsun sen. Benim sen kişiliyorsun. Mardeşi bilse bilmeden ne olacak? Nifet edin. Arkaya yok. Nifet abi, ben yaşlandım. Aha. Hüseyin. Sen armağanım, senden müzik koydum, sen armağanım. Ben maskada görüşmüşem, Levet Ağa'yımla, çok görüşmüşem. Ona göre de, daha çıktım barajı taşım, ben bir adam. Ben bel bağlama, hiç bağlamıyorum. Koy derin, yalan bir etik desin, Şahin Can'ın yalan değil zaten. Yani İsrenler de bir söz işletti, diyor ki, İlham Əliyev adama deyirlər ki, balaların, nə bilim, igid balaların burada deyir vuruşduğu halda sənin qərargah rəisinin Moskvada nə işi var? Doğrusu özümdən götürürəm. Mənim ağlıma gəlməzdi ki, indi bu Moskvaya gedibsə hər halda yəqin hərbçi də yəqin nəsə vacib bir iş dalıyca gedib. Amma Rəhim Qaziyev o sözü deyəndə öz-özümə sual verdim. Yaxşı, Rəhim Qaziyev, əgər bunun bu işi sənə şübhəli gəlirsə, bu o deməkdir ki, özün də bu işlə məşğul olmuşsan. Və sonradan oturub fikirləşirəm, bəli, hər dəfə vəziyyət çətinləşəndə Rəhim Qaziyev tapılmayıb, deyiblər, Rəhim Qaziyevi axtarana cavab veriblər ki, Rəhim Qaziyev Moskvadadır. Şuşada da elə olub, Laçın məsələsində də elə olub. Ümumiyyətlə ondan sonra da. Məsələn, Cəmal Əhmədovun bir mənə müsahibəsi var. Orada deyir ki, mən Rəhim Qaziyevindən üz-üzə oturdum debat formasında. Onlar oturub söhbət eləyiblər. Nə sual verdim deyir, mənə dedi ki, mən xəbərim yoxdur, mən onda Moskvada olmuşam. Bir dənə, iki dənə, üç dənə deyir. Axırda dedim da, mən sənə nə danışım, sənə nə deyirəm, elə sən Moskvada olmuşsan. Moskvada Allah. Müdafiə Nazirinin nə işi var? Düz söhbət ne deyirsən, heç nə. Yox, amma belə işlərim. Amma günləri hər kəsən belə qəhrmanlıqlar eləmişim, belə yiddir eləmişim. Cəhbəyə gedən o vaxtda hamısı qəhrmanlıq. Mən onu demirəm. Deməli, bana hiç de korkmuyorum dedi Cehbi'ye. Eledim. Dedim. Ama
Dansa dudaş, dansa sesi çorma o düğünde. Tamam mı? Ben de mesela bu teferlere deyirəm. Kutuluş bu tarafı onun əməyini itirmesin. Bir de Ferah Bayokom idi. Ben girdim, gördüm ya da Fertel şehitleri. Onlar hepiniz dansın. Ben kalktım Fena. Tanır kutuluşun eskerini çekip. Kutuluşun dördüncü rotasının komandiriydi. Aslan. Dedim, sen ölmezsin dedi Aslan. Dedi, ben Terteller idi o şey, batalonunda. Ama kutuluşu da abiydi. Serdar Hamidov rahmetli. Demişti ki, adı Aslan idi, Aslan Kerim Bahar. Bunlar Terter batalonuna götürürler. Onda da Terter batalonunun Terter'in icra hakimi Nefri miydi? Mezahir Rafi. Bu Terter'inden ondan sonra dahi dedikler. Bu batalyonun şu anları dahi dedikler. Orada bir Oktay vardı. Komandör oydu. Oktay. Oğur Oktay. Sonra Dövdak oğlanlar oldu. Özleri nedir onlar? Biz kaçışmadık. Ferah da oradaydı. Fena, sen ve daire dahil değildin. Nece oldun dedi. Serdar da adam öyle dedi. O rahmetli neneğini girmeyin siz. Aslan'ı şekilde vurdu. Dedim ben Aslan, kurtuluşta olma. Ne yapalım? Kurtuluş fotoğrafı. Görüntü olsun. Terterli de alın. Üst söz ben çok. Dedim 125 şehit, burada şehit olanlar terterli olmaz başında. Kapılar başındalar idi ama. Niye ayrısınız bu milleti? Niye kılacaksınız? Bak be, haram olsun bana. Ben deyirim, haram olsun bana o kuruluş demeyin. Allah'a vermiş mektuptur. Hiç fatal olamayız. Çünkü biz gidenden sonra kuruluşun dağına nerede ağzım var? Onu hamza işitmiş. Hamza işitmiş. Elbette geçitmemiş. Bir kadın, çıban kadın. Biz ikinci dekabrda, kaydanda ikinci sefer, Tertere. Geldi ben dedi komandir size kurban olun. Biz sizi çoktan gözlüyorduk. Kurtuluş Hasan geldi Gaydadağ'a. Ben de orada şimdiydi kalıp nisaylar da burada. Onu götürmeyi lazımdı. Dedim biz götürerdik. Darıkma. Onu götürdü de verdiydi ona. Böyle şimdi. Bu kayta. Fenas. Sen benim öğretçisini. Ölmesin sen kalsam. Senin yüzüne bir lupa tutacağım. Alacağım. Tertere. Serdar Hamidov ne kadar taksir vardı sen. Ama bizi de öyle aldı. Serdar Hamidov Tertere'lere heyesinden bir ev çiftlik etti. Dünyada gördüm. Tertere bilmez. Ayakta kalmalı Serdar Hamidov. Benden sonra, kurtuluştan sonra, benden yine pişişti benden. Kurtuluştan sonra Serdar Hamidov var. O Tertere'le kullanmasınlar bunu eşsinler. Hem de ev çıktı gitti. Bir gün neden köşe Serdar Hamidov. Böyle atıyorlar adam bu hamleye. Sonra sen ne dese danış. Ne danış? Danışma sefer. Diğer sefer kim var? Əsəbləşməyin. Özünüzü qoruyun. Hələ bu xalqa çok lazımsınız. Bəli. İndi keçmiş beyler ne deyirlər? Mən onun üstündən bir şey kaç çekiyorum. Qabaqlar onlara göre ölümü. İnanın mənə. Vicdanım haqqı. Mən onlara göre ölərdim mən. Mən demişim, bir dəfə demişim. Çünkü sürü iclası idi. Dedim, kalkın, yatmayın, haqqı derim miydin ki? Mən gidin, koy məni de. Hülle atacaklar, döyücəri mənim üstündən. Sonra siz geldin. Ben şehit olmadım yolunda. Ben bunlara bile inanmayacağım. Ama yardımlar değil, inanmayacağım. Ne dediler? Ümumiyyətlə, xalqı bir tərəfdən əvvəl AXC adıyla, indi AXC şinelindən çıxmış tırnaq arası bəylər. AXC'ye cevap inanmamışım. Ben inandım, Musavat olur.
Düzü deyim de mən. Düzü. Mən ay gelmen deyim ben böyle. Yok. Mən axıcıya hiç yoktum. 88. ildən. 88. ildən. Meydan hareketinden. Mən axıcıya yamamışam. Ben bizim etrafımızda onlar görmeyip var. Ben yegane bir partide olmuşam. O da onu parti şeyim yoktu, oftum yoktu. Sonra görmez çıkmışam. Milli Kurtuluş Partisi, Mehmet Adami'nin rehberliği altında olmuşam. Allah rahmet eylesin ona da. Allah rahmet eylesin. Bu hareketi yaradanlardan biri olur. Değiller en ayın nimetine meydana. 14'ü Noyabr'da Sabır Bağlı Mehmet Atabey, Muntur Ali Soğuk. Vay edildiler. Çıktılar orası, mazı yazdılar orada. Aynı 17'si dediler ki artık tabi diyen bak. Dönmeyin. Böyle bir meydana. Ama orada bunlarla geldiler meydana. Orada Atabey nimetlerinden tuttuk olur dedi. Ben gelin verin bıçağın oğluna. Mesela öyle oldu. Ve başladı ondan sonra. Ama onu da hiç hatırlısı inanmamışım. İndi kim kime inanıb, necə olub, ancaq onu bilirəm ki, bu xalqı çox aldatdılar. Həmin hakimiyyətə gəldi. Əbülfəz Əliyevə inanmışdı insanlar. Eyni o formada da Heydər Əliyevə də inandı insanlar. Hətta İlham Əliyev gələndə ona da inandı insanlar. Çünki mənim dəqiqliyi ilə yadımdadır. Yəni danışılan söhbətlər, onda mən Azərbaycandaydım. Artıq onda bəlli idi ki, Heydər Əliyevin anası ermənidir. Deyirdilər ki, İlham Əliyevin anası Azərbaycan türküdür. Yəni, onun qanı qarışıq deyil, güya, o təmiz qanlıdır. Güya, bu millətə canı yanacaq. Amma artıq görürük, illər keçdi, heç bir şey dəyişmədi. Oldu bu qədər. Mən də sizə çox təşəkkür edirəm. Mən də öz dostuma, öz komandırıma can sağlığı diləyirəm. Yəni, sürətsin o, nəzərdə tuturam. Allah Teala onun canını sağ eləsin. Onun ki, insanların hamısının canını çağırsın. Vəzər haqqında düşünən insanların hamısının alqına çıxarsın. Yəni, alqına deyəndə torpağımız azad oldu, alqına çıxar. İndi iki məqamı vurğulamaq istəyirəm burada. Bir çox insanlar elə başa düşürlər ki, bizim üçün deyəndə mən ümumiyyətlə Azərbaycanın azadlığını, onun müstəqilliyini istəyən, yəni məsələn Sürət Hüseynovun tərəfində dayanan, biz Sürət Hüseynovun şəxsiyyət olaraq tərəfində dayanmırıq. Sadəcə olaraq biz Sürət Hüseynovun tərəfsiz olduğunu, onun qisasçıl olmadığını görürük. Buyurun. Bunu hanım, mən gördüyümə görə deyirəm bari. Mən gördüyümə görə, mən onun əvvəllərinə görə, yəni deyilərə, bədən xain deyilərə, bu xalq cəmiz var, adı xalq cəmiz, o deyilərə, bax, belə insanlar, siz elə bilirsiniz bunu. Adamızı halını bil, 10 min nəfər yığılsa bir yerə, 10 min nəfəri səs verəcək, belə arxayınlar. Sen hainliğe yoksa sen de hainliğe. İndi de onsuz da həqiqətlər açılır. Yəni 2012-ci ildən bu yana mən bu işi aparıram. Mənim də məqsədim, amalım heç də Sürət Hüseynovu təmizə çıxartmaq olmayıb. Hə, Sürət Hüseynovu səhvəl olur. Sağ səhvəsiz olmaz. Allah da olur, insanım səhv deyir ki, amma ne de zəhv? Səhvələr bax, hansısa vətənə qarşı onun cəhdi yoxdur. O vətənə qarşı mərdinə gidir babaqa. Mərd olub, mərd olacaq, mərd gündə qalacaq. Elədir, yəni mənim də çalışdığım odur ki, həqiqətlər yazılsın. Müharibə tarixini araşdırdıqca, insanlarla söhbət elədikcə, veteranlarla söhbət elədikcə və mən görürəm ki, gerçəkdə bizim müharibəni uduzmamızın səbəbi birbaşa hakimiyyət olub. Yəni, döyüşən əsgər olmayıb, və yaxud da ki, komandirlər olmayıb, Sürət Hüseynov olmayıb.
günah özlərində olub. İndi xəbəriniz var da, bilmirəm, baxdınız, baxmadınız Pənah Hüseynin çıxışına. Yox, mən baxmadım. Pənah Hüseyin Əsəbləşirəm, mən əsəbləşirəm, baxmamalı şeylərəm. Hə, Pənah Hüseyin, mən sizə deyim, söhbət nədən gedir. O vaxtı mən proqramların birində, yəni ANS-in efirində gedən talk show-ların birində, mən onu yaymışam da, Əbülfəz Əliyevə sual verilir ki, sizin mətbuat katibiniz dedi ki, Kəlbəcərin verilməsi siyasi məsələlər üçündür, yəni siyasi səbəblərdəndir. İndi də Pənah Hüseyin də danışır ki, biz böyük sülh müqaviləsi bağlayırdıq, biz ermənilərlə birbaşa Rusiyada Voyskinin bağ evində danışıqlara gedirdim, aparırdım, neynirdim. Yəni, dəhşətli bir faktlar çıxır ortaya. İnsanlar özləri öz diliylə məcbur olurlar artıq bu faktları açıb ortaya qoymağa. Çünki onlar bilir ki, Sürət Hüseynov baş nazir olanda onun Milli Təhlükəsizlik Təşkilatının birbaşa arxivinə çıxışı olub və həmin arxivdən bir çox sənədləri gətirib ona göstəriblər, o da onları oxuyub. Bütün həmin hakimiyyətin, yəni AXC hakimiyyətinin bütün fırıldaqlarını da bilir, hakimiyyətin başına keçənlərin əvvəldən KKB agentləri olduğunu da bilir. Yəni bütün bunları bu adam açıqlayacaq deyə Pənah Hüseyin İndidən artıq başlayıb öz sirlərini yavaş-yavaş açmağa. Yəni, Pənah Hüseynin o çıxışına baxın, inşallah mən ona bir şərh verəcəm, video hazırlayacağım. Pənah Hüseyin orada dəhşətli faktlar açıqlayıb, öz xəyanətlərini, özlərinin millətə, xalqa, torpağa, nə bilim, dövlətə etdikləri xəyanətləri açıqlayıb. Düzdür, don geyindirir ki, güya biz alacaqdıq Kəlbəcəri, 4 iyun qoymadı. 4 iyun niyə qoymasın ki, sizi torpağa almağa? 4 iyunda heç nə dəyişməmişdi. Hakimiyyət üz yerində idi. 4 iyundan qalaq telefonla da indirmişiz. Davət edirdiniz, açarla gəl, ölürük bunu, gəl, bizə seyfamızı verin. 4 iyundan qalaqmışdı. Mən 4 iyundan sizdir çox danışmıram. Mən gibi olmadım o adamın da ondan. Şahin Bey, mən sizin 2011-ci ildə verdiyiniz müsahibəni oxudum. Orada yazmışsınız ki, əgər müharibə başlayarsa ayaq yalın gedərəm. Bugün Sürət Hüseynov çağırış edərsə, Sürət Hüseynovun yanında dayanacaqsınız mı? Bəli. Tamam. Zaten ben başka cevap da... Neyim ki ben? Ben sıra insanlar. Ben etrafımda olan insanlar. Elbette bağlar ki. Onlar da yalnız. Onlar da ben. Kimi yalnız artık etsin o yanda. Ben buna eminim. Aydındım. Oldu, tamaşaçılarımızla sağ olaşaq. Başka bir diyecek bir sözünüz varsa buyurun. Allah Allah can sağlığı. Herkese, herkese. Arzuyor. Her dostuma da, məni sevənə də, sevməyə də, hamıza can sağlığı arzuluyorum. Allah varlarını xoşbaxt edersin. Özləri xoşbaxtı, gönlünü qovbalılar görsün. Allah da Allah. Amin. Elə bizi, bizim tərəfi, yəni sizli, bizli, bizim tərəfi qarşı tərəfdən fərqləndirən o cəhətdir ki, biz Azərbaycan xalqını, bizi sevənlər, bizi sevməyənlər, bizim tərəfdarımız və yaxud da bizim əleyhdarımıza bölmürük. Bizim üçün Azərbaycanda hər bir vətəndaş bizim canımız, ciyərimizdir. Sürət Hüseynov dediyi kimi, hamı birləşəcək. Birləşmək istəməyəni də məcbur birləşdirəcək. Çünki biz heç kəsi başıboş buraxa bilmərik ki, 90-cı illərdə olduğu kimi gedib özlərinə ağa tapıb kiməsə qulluq eləsinlər. Biz hamını işlədəcəyik. Hamı bu dövlətin bərpa olunmasında, quruculuğunda, müharibənin qazanılmasında, hamısında hər bir vətəndaşın və hər bir siyasi qüvvənin bizimlə çiyin-çiyinə dayanması və işləməsi borcu olacaq. Bu qədər. Yaşayalım. Mən... Ustağım bir sözü var. Başka mı bir sözler var?
Mən bir dənə bir sual da verəcəm. Siz Facebook'da özünüzə Şahin Şuşalı yazmışsınız. Bunun səbəbi nədir? Bu kısa bir epizod da açmışsınız. Buyurun. Mən 20 yaşındayım. 20 yaşındayım. Mən evliyəm başlayayım. Mən də sizi Bakılı bilirəm. Mən çox anam Bakılı bilir. Çünki daşımda anam Gəncəlidir. Amma evliyəm Bakılıyam. Çünki sonradan bilmişəm. Onu evvəldən bilməkdən. Bu mənim ki, siz olum, 20 yaş olum, siz olum. Bir dəfə anam bir söz dedim. Dedim, mama, mənim özüm baba Tağıyevdir. Sizin baba Özbəkdir. Dedi, sən daimi baba Özbəkdir. 20 yaşım var. İnandım. Bir şey yaşadım, maya çıkmak istedim. Birden yapmışlar, daimi baba Özbəkdir, Kemal oldu. Kaydım da. Dedim, baba, düzgün değil. Daimi baba Özbəkdir, Kemal oldu. Anlatıyorum, anlatıyorum. Bana da anlatıyorum, rahmete gidiyorum. Üzü sizden biraz yükseğden danışın. Atam rahmete gidiyorum, 20 günden sonra, 20 gün anadolu'dan sonra. Anadolu olmuşam, atam rahmete gidiyorum. Allah rahmet eylesin. Allah rahmet eylesin. Atam rahmet eylesin, atam ben atam Ahmet şöyle. Sağ olsun, minnettarım ona, bak bir şey yanım var. O ölür, o hakkını atlar, biz de alırız. Mənim ki, əziyyət çəkdiyinə görə, məni oxuduğuna görə, məni böyüdüyünə görə, mən onu həmişə bu qədər edəcək. Gözümün açım onu görmüşəm. O yüzden nə davamlıydı? Mən bir də böyümüşəm. Böyümüşəm, məktəb orta məktəb gündə doğulub. Mən məsələyə gidən kimi, gidənə qədər. Mən onu görmüşəm, başlayam. Anam deyəndən sonra dedi ki, senin terterde büyümün var, adın büyümene. Söz mü? Terter'e danıştım bunu. Şimdi bırak, ben dinlerde ben büyümüm var. Terterliyem ben değilim. Serdar rahatsız çağırdı. Mayor, sonra adam reisi oldu. Çağırdı ona tapşırı verdi. Ben ne olur da, ben de burada oldu. Hiç bilmiyorum. Sidikali hiç bilmiyorum abi. Tanımam abi. Bunları sen gel de gel icra gibi sen çağırıyorum. Geldim. Girdim icra gibi. Serdar Mazak bir bardadı. İşte böyle bir sürü adamlar girdi. Ben batarım ne olan ne oldu burada? Geldim kuşunun burası sen ne izle var burada? He kuşunun zaten çıkarılır. Nasıl dedi ya sen ne oldu değil mi? Mən deyim. Bu da Frankes, Frankes'dir, Kendiloğlu'nun dayısı. Bu, siz gel de benim dayım, dayı oğlu, sağ ol. Benim de çeyinlerini gördüm. 43 yaşım var, değil mi? 42'ydi, 42'ydi, 41'ydi benim. Şimdi, gördüysem onu öldürdüğümde. Şaşırdı geldi. Biz de 3-4 nefer gördük. Uşaklarla geldik perdede. Doldu ve birinci gördüm. Birinci gördüm. Allah rahmet eylesin. Öğrenler benim. Benim de stolda da açım edeyim. Benim taktım bu onlarla. Ben bilmiyordum. Ben de oradan da bildim başlayalım. Ama ben sonra da oydu. Başlayayım. Sonra bilmedeki sen şuşalı dövsen et sen kalalısan. Biz esin şuşalara kalalım. Biz şuşalara gel, şuşalara şuşalara diye şuşaya gelmelerdi be. O an şuşalara değil be. Biz kalalıyız. Aha. Falan böyle ağamda adlarını saydı. Ondan emeğim ben. Şuşalı yem. Buraya gelmeden sonra tekrar dedim Şahin şuşalı gördüm. Şuşalı gördüm. Ben öyle yapıyordum. Allah size Şuşa'ya gitmeyi ve Şuşa'nı görmeyi nasip etsin inşallah. Anımdan hiç vakti görmemişim. Oranın hiç oranın havasını çeyrememişim. Duymamışım. Allah da arzum oldu ki. Hiç olmasa onu görüm. Ha, çok görüm ya da küçük.
Adam. İnşallah. Ötürlü. Günle fenaladığım göçer kuşlar mazlar, muazzam, zelzer. Ve ölmek önünde beter. Ne, düz değil bu. Ne dedi? Burada, ben buradayım. Tanrım dedi, ne olacak? Ben ne veririm de bunu. Oğlum kızım da burada. Ne veririm ben bak işte. Yoldaşımın da bir adamı getir onu. Peki bozuları getir onu. Bırak. Allah rahmet eylesin. Allah. Yani kalbim de ya. Çok da oğlum gelecek. Kızım gelecek ziyaret. Yani. Neyse, neyse. Ay kurdu hanım. İnşallah. İnşallah hamımıza Azərbaycana qayıtmaq tezliklə nəsib olsun. Oldu. Tamaşaçılarımızla da sağollaşaq. Sağ ol. Sən deyim, tamaşaçılarla da sağollaşdım. Mən sağollaşıram. Millətimə Allah ürəklərində nə var, nə arzular var, onu yerinə yetirməyi görsün, nəsib eləsin. Öpürəm hamımızı. Sağ ol. Tamaşaçılarımızla sağollaşıram. Çox sağ olun ki bizi izlədiniz. Bizim demək maraqlı hələ müsahibələrimiz olacaq. Bizi izləməyə davam edin. Anda qalabdan sonra. Qalbə eləyək. İnşallah. Allah. Ardımızı sıxaq. İnşallah. Nə deyil sonuna qədər. Sağ qal, sağ qal. Hamımız eləyəcək. Mən inanarım ki, hamı eləyəcək. Hamısı eləyəcək. İnşallah. Oldu. Allah düşmanlardan korusun. Dahili düşmanlar, dahili düşmanlardan korusun. Karıcı düşmanlar demem. Dahili düşmanlardan korusun. Millete. İnşallah.